Son günlərin ən çox müzakirə olunan mövzularından biri de Ermənistanın qərbə doğru geosiyasi dönüşü ihtimalıdır. Bunun da ilk işarəsi Rusiya sərhədçilərinin 2024-cü il sentyabrın 1-dən Zvornos aeroportundan çıxarılması ilə bağlı rəsmi İrəvanı Moskvaya ünvanladığı məşhur olub. İkincisi isə Paşinyanın son mətbuat konferansında kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxmaq və ya qalmaqla bağlı şərtləridir. Bu barədə Ermənistanın PAS qəzeti məlumat yayıb. Qəzet qeyd edir ki, ötən ilin ortalarından etibarən kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxıb-çıxmamaqla bağlı hakimiyyət daxilində kifayət qədər qızğın müzakirələr gedir. Güc dairələrində isə çoxları bundan narahatdır və belə bir qərarın nəticələrinin gözlənilməsi hesab edir. Məlumatı verən mənbəmizin dediyinə görə Rusiyada prezident seçkisi günü kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxma elanının veriləcəyi variantı kifayət qədər ciddi müzakirə olunub. Müvafiq olaraq dırnaqarası səbəb, sərhəddə dırnaqarası gözlənilməz süni gərginlik ola bilər. Bunun fonunda Paşinyan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxdığını canlı elan edəcək. Bu variant ciddi müzakirə olunub. Hakimiyyətin qərb qanadı Avropa mediasının müvafiq informasiya dəstəyi ilə yenidən prezident seçilməsi ilə əlaqədar bunun Putinə yaxşı hədiyyə olacağını inanır deyə məlumatda bildirilir. Qeyd edək ki, Paşinyanın Rusiyaya qarşı daxili narazılığı köhnəmək və bəhanə əldə etmək üçün sərhəddə insident yarada biləcəyi ehtimalı haqda uzun müddətdir ki, müzakirələr gedirdi. Erməni mediasının bu xəbəri də belə bir variantın Ermənistanda müzakirə edildiyini bir daha təsdiqləyir.